bizim sevimli babamızdı. On bugün. Ama sen neçe yaşında? Neçe yaşında olur? Bura bak. Babura. Benim olur 83 yaşım. Ha, sen uzun ömür ve can sağlığı lazım. Çok sağ ol, çok sağ ol. Benim de söylediğim odur ki, siz de çoxlu yaşayasınız, gelip yüzü keçəsiniz. Mən nəvələrimi çox istəyirəm. Sən 9 may bayramı ilə də ürəkdən təbrik edirik. Sən bizi bir də müharibədən danış. Müharibədən mən getmişəm, 41-ci ildən getmişəm. Xidmət eləmişəm qvardiyeski hissədə, 13-cü qvardiyeski armiyada. Berlinin üzərinə hücumdə iştirak eləmişəm. Reichstagda da mənim qeydiyyatım var. Oradan biz getmişik Praga şəhərinin azad olmasına 9 may 1945-ci ildə mən Praga vuruşmasında yaralanmışam və Praga şəhərində yatmışam. Onun azad olması medalını mən keçən il almışam. Mən onu vaxtında ala bilmədiyimə görə. Mən müharibədə 5 dəfə yaralanmışam. Bu mənim üçün 9 may ən böyük bayram sayılır. Bu qələbə çox böyük qələbədir. Faşizm üzərində qələbə. Allah qoysa indi ermənilər üzərində də qələbə olar. O bayramı da bundan artıq böyük bir şənliklə qeyd eləyərik. Tək o bayramı mən görə bilərəm. 1913-cü ildə Tavuz rayonunun Düz Qırıqlı kəndində Zəhəm çayı ətrafında Xınma mahalində anadan olmuşam. Atam mürşdəli kişi çox qoça adam olub, çox işləyədi. Anam ballı çox mehriban arvad olub, bunu böyüdü. Atam 110 il yaşayıb. Sonra mən o vaxtları Düz Qırıqlı kəndində birinci, ikinci sinifi oxumadan birbaşa üçüncü sinifə getmişəm. 5-ci sinifi qurtarandan sonrasında Kovlyar qəsəbəsində 7-lik məktəbi qurtarmışam. Oradan məni göndəriblər Bakı şəhərinə oxumağa. Mən gəlmişəm Medlinsdə oxumağa. Xoşum gəlməyib, o vaxtlar çətin idi. Sonra Ayna Sultanova məni qəbul eləyib. Çox yaxşı qadın idi. Mən təzdən getmişəm, məni göndəriblər Gəncə şəhərinə. Gəncə şəhərində mən Kənd Təsərrüfat İnstitutunun hazırlıq kursuna girmişəm. Oranı da əla qurtarıb Kənd Təsərrüfat İnstitutuna girmişəm. 1937-ci ildə Kənd Təsərrüfat İnstitutunu əla diplomla bitirmişəm. Sonra olmuşam Kirabat, indiki Gəncə Kənd Təsərrüfat Texnikumunun dərs sistem müdiri və direktoru. O vaxtları müharibə başlayıb, mən Kənd Təsərrüfat Texnikumunda işləmək fikrim yox idi. Ona görə mən çalışmışam müharibəyə getməyə, fikrimdə tutmuşam ki, müharibə tez qurtaracaq. Mənim bronum var idi, mən torpaq şöbəsinin müdiri idim Gəncə şəhərində. Aparıb bronu vermişəm hərbi komissarlığa, getmişəm müharibəyə. Müharibənin ilk gününü biz İranda olmuşuz. 24 avqustda 1941-ci ildə biz İrana keçmişik. 24 avqustda mən birinci öz izvodumla Araz çayını Farsi rivit edib getmişim Mərənd şəhərinə, Mərənddən Təbrizə. Orada da iştirak eləmişik İngiliz qoşunlarınla Tehran şəhərində biz parad keçirmişik. Təzdən o bizi qaytarırlar ora, mən gəlmişəm Şimali Qafqaz cəbhəsinə. Olmuşam komandir, Karaul izvodunun komandiri. Ondan sonra da mən orada
Krasnodar'dan geçmişik biz Kerç şehrine. Kerç şehrinde Nemesler hücum eriyip bizi denize töküpler. Denizden biz geçmişik, tezden armiye düzeldiler. Ben orada iştirak edemişim. Bu kaydıyla Tarnopol şehrinden, Berdiçov şehrinden, Jitomir şehrinin azad olunmasında ben iştirak edemişim. Sonrasında 1. Ukrayna frontundan biz Berlin hücumuna geçmişik, Brandenburg baratasından biz Berlin'e girmişik. O vakları ben olmuşam komandir Strelkovi Rota. Bizi Paddeşka elif tank, aviasya. Berlin'in azad olmasından sonrasında ben geçmişim Praga şehrine. Orada da yaralanmışım 9 Mayda. Maharibe kurtarandan sonra da ben gelmişim, işlemişim merkezi komitede. Merkezi komitede olmuşum ezel talimatçı, sonra məsul təşkilatçı. Yaxşı işime göre beni gönderirler Seferelif rayonuna, Kavuz rayonuna, rayon partiya komitesinin 1. katibi. Öz rayonum olduğuna göre ben orada işleme fikrim olmayıp, sonra xayiş eləmişim, beni değişirler Seferelif rayonuna. Seferəliyev rayonunda işlədikdən sonrasında yaxşı işimə görə Gəncə vilayət partiya komitəsində dəyişiblər. Mən orada olmuşam kənd təsərrüfatı üzərə vilayət partiya komitəsinin katibi. Vilayət 2 ildən sonrasında ləv olandan sonrasında mən keçmişəm mərkəzi komitəyə olmuşam məsul təşkilatçı. O vaxtları mən əhatə etmişəm, xidmət edirdim. Zəngilan, Cəbrayıl, Füzuli, Qubadlı, Laçın rayonlarına və sonra Ağdam rayonuna. O işlərdən sonrasında mən İsmailidə ağır vəziyyət olduğuna görə məni göndəriblər İsmailidə rayonuna. Orada olmuşam 8 il rayon partiya komitəsinin 1. katibi. Çox yaxşı işləmişəm, İsmaillər mənim xətrimi çox bilirlər. Sonra oradan səhətimə görə mən azad oldum. Getdim Quba rayonuna, 12 nömrəli meyvəçilik savxozuna. Biz də bura gəlib sən ürəkdən təbrik edirik. Sən uzun ömür və can sağlığı arzulayırıq. Sağ ol. O gün olsun ki, sən 100 yaşını qeyd edək.